bir qanlı olay Sumqayıtda Sülh küçəsində baş verib. Firmaların birində ekspeditil işləyən Sumqayıt şəhər Corat qəsəbə sakini 30 yaşlı Rauf Heybətovla işçisi 25 yaşlı Mübariz Məmmədov arasında firmaya məxsus avtomobildə mübahisə yaranıb. Bu zaman Məmmədov satış müdirinə arxadan bıçaq zərbəsi vurub. Rauf Heybətov baş, boyun və üz nahiyələrindən ağır bıçaq yarası alıb. Sürücü yaralını dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırıb. Əməliyyat olunan xəstənin vəziyyətinin ağır olduğu bildirilir. Hadisəni törədən şəxs avtomobildən düşərək qaçsa da polis tərəfindən saxlanılıb. Məlumata görə mübahisə Mübariz Məmmədovun satış müdiri Rauf Heybətovdan xəbərsiz məhsulları oğurlayaraq satması və dəymiş ziyanı geri qaytarmaq istəməməsi səbəbindən baş verib. Faktlarla bağlı araşdırmalar aparılır.